9-cu sinifəndə isə 10-cu bölmə A variantı. Birinci çalışmanın tələbinə baxaq. N-i 6, diaqonalı 10, düzbucaqlı sahəsini tapın. Baxış olur. Deməli, bu düzbucaqlıdır. Bu diaqonalıdır. N-i 6-dır, diaqonalı 10-dur. Pifaqor teoreminə görə baxsaq, uzunluğu 8-dir. Bilirsiniz nəyə görə? Çünki 10-un kvadratı 100, 6-un kvadratı 36, çıxım 64, 64-dən kök 8-32 çıxır. Biz də bilirik ki, düzbucaqlı sahəsi onun N ilə uzunun hasilinə bərabərdir. Yəni, 6 vuraq 8. 48. Diaqonalları 3 və 4 olan rombun sahəsini tapın. Şəklə ehtiyac yox, elə başa düşürəm. Sadəcə yada salmaq lazım ki, rombun hansı sahə düsturlarını bildik. Deməli, tərəf-tərəfə çəkilmiş hündürlük hasili AHA. İki tərəf onlar arasında qalan bucaq AB sinus alfa. O da burada A kvadrat sinus alfa şəklinə düşəcək. Və bir də ki, 2-də 1-də 1-də 2 diaqonallar hasilinin yarısı. Söz ki, bizə hal-hazırda diaqonallar lazımdır. 2-də 1, D1, D2 düsturu lazımdır. Bunu 2-də 1 vuraq 3, vuraq 4, beləsin 6. Hər ehtimala qarşı şəkli çəkdim. Yan tərəfləri 4, təpə bucağı 30 dərəcə olan deyir. 3 bucağın sahəsini tapın. 2 tərəf onlar arasında qalan bucağına görə. 3 bucağın bilirsiniz bir çox sahə düsturları var. Amma hal-hazırda bizə lazım olan 2-də 1, A, B, sinus alfadır. Bunu hətta 2-də 1 A kvadratı sinus alfadır yazı bilərdi, çünki bərabər yanında yan tərəflər bərabərdir. Bunda 2-də 1 bərabərdir 4, 4, 16, sinus 30 dərəcədə, yenə 2-də 1. Deməli, cavab 4. Katetləri 9, 10 olan düzbucaqlı üçbucağın sahəsini tapmaq lazımdır. S bərabərdir, bilirik ki, 2-də 1 A, B şəklindədir. Yəni, katetlər hasilinin yarısına bərabərdir. Onda 2-də 1 vuraq 9, vuraq 10, vuraq 5. Trapesiya verilib bizə. Trapesiyanın oturacaqlarının cəmi 12-dir. Hündürlüyün dəyəri 4-dür. Verilənlər müqabilində bizdən sahəni istəyir. Biz də bilirik ki, trapesiyanın sahə düsturu oturacaqlar cəminin yarısı ilə hündürlük hasilinə bərabər. Oturacaqların cəminin 12 olduğunu nəzərə alsaq, 12 bölək 2, 6-dır. Hündürlük 4-dür. Yəni, yekun nəticə 24-dür. Yəqin ki, verilənlərdən aydındır nə istəyir. Bərabər yanlış bucaqdır. Yan tərəf 5-dir, oturacaq 8-dir. Daxili çəkim çevrənin radiusu tələb olunur bizdə. Daxili çəkim çevrənin radiusu düsturunu gəlin birinci yazmağa çalışaq. İki yer bərabər idi. S bölünsün P. Onun P-nin baş hissəsinə nöqtə qoyuram ki, bilinsin ki, yarım perimetr. Çünki əslində bilirsiniz yəqin. Düstur 2 S bölək perimetrdir. Amma bizdə hal-hazırda 2 burada yazmadığına görə belə sürü 2-yə bölmüşəm. Onda S bölək yarım perimetr. Düsturuna istifadə edəcəyik. Sahə üçün hər 10 düsturda yarayır. Əgər gəmişən kifayətdə rahat alınacaq ədəflər rahat ədəflərdir. Və ya hündürlük çəkib yenə də oradan sahə tapa bilərik. İstəsəniz ikisindən də baxarıq. Hər 10 düsturuna birinci gedirəm. Kök altda P, P-A, P-B, P-C. Düstur inşallah ki, yadınızdadır. P orada da yarım perimetrdir. Onda 5, 5, 10, 8-də bu 18. Yarısı buraq. Həmin yarım perimetrdən bir-bir tərəfləri çıxıb yazacağım. 9-dan 5-in çıxdım. 4. 9-dan 5-in çıxdım. Yenə 4. 9-dan 8-in çıxdım. 1. Yenə perimetrin yarısı aşağıda. 9. Yuxarıda onda 3, 4. 1-i elə görünür ki, yazmaq işləyməz. Aşağıda da 9-un olsun. 3-ə ixtisar getsə, 3-də 4. Bu, dediyim kimi, hər 10 üstündən getsəlik. Bir də istəsəydiniz əgər, buradan hündürlük çəkmək olardı. Oturacaq 8 idisə artıq oldu 4, çünki bu bərabər yanlıdırsa, həm mediandır, həm təmbüləndir, həm də hündürlükdür. 5, 4, misir 3 bucağına görə bu 3, çünki 25-dən 16-ın çıxında 9, kök 3 çıxır. Biz də bilir ki, sahə oturacağı ilə hündürlük hasilinin, daha doğrusu oturacağı ilə, oturacağın yarısı ilə hündürlük hasilinə bərabərdir. Oturacağın yarısı 4, bura 3, bura 4, bura 3. Birbaşa sahə bu şəkildə. 3 bucağın 3 tərəfin üçün də yenə verir, amma bu dəfə xaricə çəkilmiş çevrənin radiusunu tərəfindir. Xaricə çəkilmiş çevrənin radiusu ABS-ə bölünsün 4S şəklindədir. Bu dəfə sahəni bayaqki şəkildə hündürlüklə tapa bilməyəcək, sadəcə hər ondan gedə bilər. Bunda belə çıxır ki, R bərabərdir. 5, buraq 6, buraq 7. Aşağıda 4 buraq. 5, 6, 7 cəmi eləyir 18, yenə də yarısı 9. 9-dan 5-ini çıxdım 4, 6-ını çıxdım 3, 7-ini çıxdım 2.
Yuxarıdan da 5, 6, 7, aşağıda 4 vuraq. 3 vuraq, 2 vuraq, kök altı 2 dəfə üçün 6. Diqqət eləsəniz bu 6 ilə bu 6 ixtisar gedər. Yuxarıda qalar 35, aşağıda qalar 4 kökdə 6. Sürət və məxrəci kökdə 6-ya vururam ki, məxrəc rəsantan azad olsun. Bu məxrəc eləyir 24, yuxarı eləyir 35 kökdə 6. Düzgün en bucaqlının perimetrə nisbəti 2-3 nisbətindədir. Onların sahələr nisbətindədir. Yenə qayıdıq bayaqki bölmədə müzakirə eləmişdik belə bir çalışma. Perimetrlər xətti ölçüdür. Xətti ölçü, yəni onların ölçü vahidlərinin dərəcə ölçüləri birinci dərəcədədir. Amma sahə kvadratik ölçülərlə ölçülür. Santimetrin kvadratı, millimetrin kvadratı fikirləşirsiniz. Onda deməli xətti ölçülər 2-3 nisbətindədirsə, sahə xətti ölçülərin kvadratları nisbətinə bərabərdir. Yəni hal-hazırda 2-nin kvadratı və 3-ün kvadratı şəklində. Onda eləyər 9-da. Dairənin çevrəsinin uzunluğu 2 pi-dir. Dairənin sahəsini tapmaq tələb olunur. Çevrənin uzunluq düsturunu yadınıza salaq 2 pi r bərabər 2 pi-dirsə, deməli r bərabər 1-dir. Çünki 2 pi-yə tam ixtisar gedir. Radius 1-dirsə, s bərabərdir yada salaq ki, pi r kvadratıdır. Onda pi vuraq 1-in kvadratıdır. O da bərabərdir elə pi-nin özüdür. Verilənlərə fikir versək, paralelogramdır. Y nöqtəsi AB tərəfinin orta nöqtəsidir. SY həmin orta nöqtə ilə birləşdirilir. Burada alınmış bu trapeziyanın sahəsi 12-dir. Deyir, onda ümumi paralelogramın sahəsi nə qədərdir bunu tapın deyir. Gəl məsələyə bu cür yanaşaq. Bu tərəfin ortasını A nöqtəsi ilə birləşdirəcəm. Burada diaqonal çəkəcəm, asil diaqonalı. Yadınıza salın ki, sahədə belə bir təklif var idi. Diqqət edin, məsəl üçün, ABC üçbucağına və ABC üçbucağını AB oturacağı üzərində qəbul edin. Yəni ki, elə başa düşək ki, AB bu üçbucaq üçün oturacaqdır. AB oturacaqdırsa, onda bunun üzərində fikir versinizsə, 3 dənə üçbucaq var hal-hazırda. AB-nin üzərində var bir ASB üçbucağı. AB parçasında götürülmüş AY-nin üzərində ASY və BY-nin üzərində BSY üçbucağı var. Biz demişdik ki, təpələri bir nöqtədə olub, oturacaqları bir düz xətt üzərində olan üçbucaqların sahələri nisbəti belə onların oturacaqları nisbəti kimidir. İndi diqqət edək, AY BY-yə bərabərdirsə, yəni oturacaqlar eynidirsə, onda bu sahədə bu sahəyə bərabərdir. Keçirəm digər tərəfə. Yenə də özümüz razılaşdıq ki, bu tərəf yarıya bölündü. Bu tərəf yarıya bölünsə, deməli onda bu sahə bu sahəyə bərabərdir. Diqqət eləsək ki, AB tərəfi CD tərəfinə bərabərdir. Onda onların yarıları da bərabərdir. Deməli bu 4 sahə bir-birinə bərabərdir. İndi xahiş edirəm fikir verəsiniz. AYCD trapesiyasını görürsüz də. Bu trapesiyada neçə dənə həmin üçbucaqdan var? Saysaq 1, 2, 3 dənə. Bu 3 dənəsi 12-dir. Bizə deyir ümumi neçədir? Deməli 4 dənəsini soruşur. Onda 3 defis 12-dirsə əgər, 4 soruşur nə qədərdir. X bərabərdir onda 4 vuraq 12, 3, bu da 10.